deyirəm ki, bizim cəmiyyətimizin şuurunu, fikirləşməsini, düşüncəsini dəyişdirmək doğrudan da çox bir çətin məsələdir. Bilirsiniz, görün Sovet dağılandan sonra neçə illər keçdi, artıq 35 il keçib də, yəni 30 ildən çoxdur. Amma yenə də bizdə çoxları hələ də o Sovetdə qalan bir şuurla yaşayır. Başa düşürsünüz? Yəni, bax, sizə elementar bir şey deyim də. Biz getdik bir kolleqamla 2 günlük səfərə. 2 gün qaldıq Saatlı şəhərində. Əslində işimiz İmişlidə idi. Amma halbuki İmişlidə bir dənə otel tapa bilmədik. Yəni ki, nə deyirlər buna, internet vasitəsilə məcbur olduq gedək Saatlıda tapaq. Orada da qabağımızda Çıxaylı mərkəzdə bir dənə otel oldu. Adı da ki Saatlı otel. Neçədir? 60 manatadan başı. Səhər yeməyi var. Neysə, gəldik, qaldıq. İndi o otel nə gündə idi, özünüz gördünüz də, bundan qabaqki video baxın, görəcəksiniz də. Hamısını orada detallı göstərmişəm. İndi həmən o videonu paylaşmışam, altında yazanları, biri yazır, şükür eləmək lazım. Nəyə şükür eləyim, qardaşım? Nəyə şükür eləyim? Sən bir də mənə başa sal. Şükür eləmək başqa söhbətdir. Məsələn, Manuel Kant adlı bir dahi var idi. Deyirdi ki, mən Allaha şikayət eləyirdim, yəni həyfsilənirdim, nə bilim, şikayətçi idim ki, mənim ayaqqabı almağa imkanım yoxdur, ta o vaxta kimi qabağıma ayaqsız çıxan kimi. Şükür bu deməkdir, başa düşürsünüz? Şükür, yəni ümumiyyətlə ona demək olarkən şükür Allaha indi mən sağlamam, yəni mənim xəstəliyim var, ətrafda olanın kiminsə xəstəliyi bundan da betərdir, mənim balam sağdır, salamatdır, kiminsə balası xəstədir, şükür budur. Amma əgər siz əlvüzlə, çətinliklə qazandığınız, o qanla, tərlə qazandığınız pulu aparırsınız, verirsiniz hansısa bir xidmət almaq üçün, yaxud hansısa bir məhsul almaq üçün və sizə keyfiyyətsiz verirlər, buna şükür eləməzlər. Burada əksinə tələb eləmək lazımdır onlardan ki, ay qardaş, ay bacı, mən axı sənə pul vermişəm, keyfiyyətli pul vermişəm, keyfiyyətli əskinaz vermişəm, əziyyətlə, qan-tərlə qazandığım o pulu vermişəm. Sən axı mənə həmin o pul qarşısında nəyə görə mənə zibil sırıyırsan? Bax, bizim ən böyük cəmiyyətimizin dərdi budur. Baxın, görün, bax, gedin bizim süpermarketlərə. Alın onlardan, nə bilim, xamasını alın, nə bilim, südünü alın, qatığını alın. Yiyin onu. Dadı var, yoxdur. Danışırsınız, yox. Hələ udursuz. Nə verirlər, onu da udursunuz. Gelirsən, alırsan Belarusiyanın malını, Ukraynanın malını, yiyirsən, adamın ağzı gəlir dada. Nə üçün? Çünki ona görə ki, bu keyfiyyətsiz məhsulla sizlər üzbəüz gələndə danışmırsınız. Öz haqqınızı tələb eləmirsiniz. Onlar isə kim ki, həmən o keyfiyyətsiz məhsulları satır. Onlar da satırlar, varlanırlar. Sizdən demək olar ki, faktiki olaraq bu bir dələduzluqdur. Yəni ki, iddia etdiyi keyfiyyəti vermir. Sizin hesabınızda olurlar, varlanırlar, olurlar oliqarx, olurlar monopolist. Arxayındılar ki, nə vecimizə, onsuz da nə çıxartsaq ortaya yiyəcəklər də, udacaqlər. Yəni, bunlar artıq o qədər tüklənirlər ki, qıraqdan kimsə keyfiyyətli nəsə məhsul satmaq istəyirsə, bunlarla rəqabət apara bilmir. Çünki artıq güc bunlardadır, artıq şəbəkə bunlardadır. Başa düşürsünüz? Yəni, siz qalırsınız o məcburiyyət qarşısında ki, bunların verdiyini udmağa. Mənə kimlər danışanda deyirsiniz ki, demagogdur. Olsun da nə olar? Mən razıyam. Əybi yoxdur ki, mən demagog olum. Amma mən vicdanla yaşayıram. Haçansa, mənim videolarıma bəlkə 1000 ildən sonra da baxanda kimsə baxacaq, deyəcək ki, Allah bu kişiyə rəhmət eləsin. O bursi videoda nə qədər daim mənə təhqir yazan oldu. Həmin o məsələ ilə bağlı ki, mən neynəmişəm? Mən sadəcə olaraq öz haqqımı tələb eləmişəm də. Dövlət sizlərə haqq verib ki, siz o kartla gedib ödəmə eləyəsiniz. O çirkli pulları əlinizi vurmayasınız. Başa düşdünüz? Yəni ki, o pullar 1000 dənə əllərdən keçir, 1000 dənə xəstəlikdən, necə deyərlər, doludular. Ya o kart to kart
görməyənlər, bax məsələn mən görmürəm, mənim görmə qabiliyyətim azdır. Mən məcburam eynək taxım, prilajenini açım, o rəqəmi yığım. Nəyə görə axı mən bir dənə belə tık eləməklə həm ödənişmi edə bilərəm, həm oradan cashback'imi ala bilərəm. Hər tərəfli mənə sərf eləyir. Həm də sonra yeri gəlsə ƏDV-mi də götürə bilərəm. Mən nəyə görə o kimin üçünsə əziyyət çəkməliyəm ki, o qazanmalıdır, əziyyəti mən çəkməliyəm. Ona görə, yəni haqqını tələb eləyənə demagog deyirlər, çox danışan deyirlər, naşükür deyirlər. Amma sonra da siz özünüz də elə düşürsünüz öz tələvizə. Yəni o qədər göz yumursunuz ki, bütün bu haqsızlıqlara, hansı ki gözünüzün qabağında baş verir. Onun da sonra bəhrəsini görürsünüz, necə deyək, daha doğrusu görmürsünüz. Hə? Bir şey olan kimi də başlayırsınız ki, şikayət. Şikayət hər şeydə, nə bilim, dövlət təqsirkardır, bu təqsirkardır, nə bilim, filan məmurlar təqsirkardır. Bax, o məmurları elə qudurdan siz olmuşsunuz da, başa düşürsünüz. Həmin elə bu obyektlər var, hansı ki, elə bu monopolistlərdir. Onların çoxsu elə dolayısı yolla həmən məmurlarındır da, başa düşürsünüz. O qədər, bax, belə siz biganə qalmışsınız bu məsələlərə. Yəni, göz yummusunuz ki, sizə keyfiyyətsiz məhsullar sırıyanda. Nəhayət ki, bax, bu dəqiqə bunlar at oynadıblar. Başa düşdünüz? Yəni, sadəcə elə vətəndaş həmrəyliyi ilə, sadəcə diqqətli olmaqla, öz haqqınızı tələb etməklə, sizə demirlər, çıxın küçələrdə qışqırıq salın. Xeyr, gözünüzün qabağında kimsə sizə keyfiyyətsiz məhsul sırıyırsa, sadəcə olaraq bu adama demək lazımdır ki, qardaş, mən axı sənə bunun üçün pul vermirəm. Mən sənə pul verirəm ki, keyfiyyət almaq üçün. Mənim puluma uyğun keyfiyyət. Sən niyə mənə keyfiyyətsiz məhsul, servis, xidmət sırıyırsan? Hə? Bu düzgündür, gəlib oteldə pul verəsən. Məsələn, oteldə işıqlanma sistemi yoxdur. Otelin zavtraki yeməyi bərbad. Otelin hamam, tualet, sanuzel yeri çirkli. Kravatın altı çirkli. Götürüb bura qoyublar bir dənə balaca, bir dənə soyuducu, hansının ki şnuru heç ora çatmır ki, rozetkaya taxasan işləsin. Gedib başqa yerə taxırsan, görürsən bu işləmir. Otelin kilidi işləmir. Nəyə görə? Amma siz tələb eləsiniz, desiniz, bu nöqsanları tutsuz, onların üzünə vursunuz, getməsiniz həmin obyektlərə, paylaşsınız mənim kimi ki, digərləri də görsünlər, necə deyərlər, artıq xəbərdar olsunlar da, yəni məlumatlı olsunlar. Belə bir hallar dəfələrlə azalar. Başa düşürsünüz? Yəni, bax, mənim əziyyət çəkdiyim, bax, bu yol namilnədir ki, ümumiyyətlə hər şey düzəlsin. Mən dünyanı çox gezmişəm. Yəni, müxtəlif ölkələrdə olmuşam. Bunları heç birini mən özümdən çıxartmıram. İnandırım sizi, siz görsünüz, həmin, bax, o inkişaf etmiş dövlətlərin vətəndaşları nə qədər, hansı dərəcədə öz hüquqlarını qoruyurlar. Dəhşətə gələrsiniz. Yəni, ona görə də onlar bu cürünə yaşayırlar. Onlar heç imkan vermirlər. Kimsə bunların haqqını yesin. Başa düşürsünüz? Biz də gələk, bax, belə olaq. Birinci nəsə dəyişiklik istəyirsinizsə ətrafda baş versin, əvvəla özünüzdən başlayın. Yəni, birinci özünüzü dəyişin. Birinci öz baxışlarınızı dəyişin. Birincisi öz haqqınızı tələb eləyin. Hər kəsən öz haqqını tələb eləsə, bizim cəmi şəkildə hamımızın yaşamağımız daha da belə rifahlı olar, keyfiyyətli olar, yaxşı olar. Qəlbdən qəlbə sabahımız xeyir olsun.